أعوذ بالله من الشيطان الرجيم، بسم الله الرحمن الرحيم، الحمد لله ve sallallahu ala Muhammed ve alihi tahirin. İslam İnkılabı'nın il dönümüdür. İmam Zamanı, Veli-i Fəqihi ve bütün Müslümanların hamısını bu münasibetle təbrik edirik. Bugünkü bəhsim vilayete itaat etmək imanın üstün dərəcəsidir. Bu barədə söhbət etmək istəyirəm. Allah Teala Qur'an-ı Kerim'de buyurur ki: "Velau enne ehlel qura amenu vettaqav lefetahna aleyhim berekatin minas sema'i vel ard." Araf surasının 96. ayəsində Allah Teala buyurur ki: "Əgər kənd, şəhər əhli ya məsələn cemaat iman gətirib təqvalı olsaydılar, yerin göyün bərəkətini onlara açardıq." Burada söhbət imandan gedir. İnsanların iman gətirməyindən gedir. Ayənin buyurduğu amənu, yəni imanın yüksək dərəcəsi vilayətə olan itaətdir. İnsanlar vilayətə itaət etsələr və iman gətirsələr və tabi olsalar, Allah Teala o bərəkəti insanların üzərinə açar. Başqa bir ayədə Allah Teala buyurur ki: "وَمَا كَانَ لِمُؤْمِنٍ وَلَا مُؤْمِنَةٍ إِذَا قَضَى اللَّهُ وَرَسُولُهُ أَمْرًا أَنْ يَكُنَ لَهُمُ الْخِيَرَةُ مِنْ أَمْرِهِمْ." Yəni heç bir mömin möminiyə yaraşmaz, elə ki Allah və onun rəsulu, yəni vilayət gəlib hansısa onların öz işləri barəsində hansısa bir sözü buyursalar, onların ixtiyarı yoxdur, onun qarşısına çıxalar, onun müqabilində dayanalar. Yəni, imanın yüksək dərəcəsini göstərir ki, iman əhli gərək ki, vilayətin qarşısına dayanmasınlar. Yəni, yuxarıda dediyimiz ayə ilə, Ərraf surəsinin 96-cı ayəsindəki iman gətirir və təqvalı olsaydılar, bu birisi ayədə deyir ki, mömin və möminiyə yaraşmaz, vilayətin qarşısına gərək dayanmayalar. Dayansalar, Allah Teala yerin və göyün bərəkətindən məhrum eləyər. İnsanların özləri məhrum olarlar bu bərəkətdən. Hucurat surəsinin əvvəl ayəsində bəzi müfəssirlər buyurublar ki, "Vəla tuqaddimu" kəlməsində buyurublar, peyğəmbərdən, imamlardan və hətta onların naiblərindən qabağa keçməyin. Yəni onlar nə cür nə hidayət eləyir, o cür nə gedin. Onlara itaət edin. Gərək insanlar itaətdə olarlar, əgər itaətdə olsalar vilayətə, yerin göyün neymətləri insanlar üzərinə açılacaqdır. İmam Baqir əleyhissalamdan hədis var. Həzrət buyurur ki, Allah Teala buyurur: "Lə'u'azzibənə kullə rəiyyətin fil İslam danət bi vilayəti kullə imamin cairin ləysət minəllah." Cəmiyyətdə olan bütün insanların hamısına əzab eləyərəm, əgər onlar Allah tərəfindən olmayan və cair imamın vilayətinə yaxınlaşsalar və onun bayrağı altına keçsələr. Hərçənd ki, və in kənətir rəiyyətu fi əmaliha bərrətən təqiyyə. Hərçənd ki, onlar, o rəiyyət, o insanlar öz əməllərində əməl salih işlər görürlər və təqvalıdırlar. Və lə əğfuvən ən kulli rəiyyətin fil İslam danət bi vilayəti kulli imamin adilin min Allah. Allah Teala buyurur ki, mən cəmiyyətdə olan insanların hamısını əff edərəm, əgər onlar Allah tərəfindən olan adil imamın, haqq imamın vilayətini qəbul eləsələr. Və in kənətir rəiyyətu fi ənfusiha zalimətən musiyə. Hərçənd ki, onlar öz əməllərində zülm eləyirlər və günah işlər görürlər. Bunların nicat tapmaq ehtimalı çox yuxarıdır. Çünki vilayətin bayrağı altında bu işi görürlər. Amma nəticə etibarilə, çünki Allah vəlisinə itaət edirlər, ona görə bunların hidayət tapması tezdir və mümkündür və rahatdır. Niyə? Çünki orada zalim imam məqsədi bilmir ki, məqsədi aparıb çatdıra. Özü şeytana itaət eləyir. Allahın qanunlarına xəbər yoxdur. Ona görə də düzgün yerə aparıb çıxarmayacaqdır. Amma bu birisində, çünki adil imamın itaətindədirlər və onun vilayətindədirlər və onun vilayətini qəbul eləyiblər deyə gedib nicat sahilinə çata bilərlər. Burada söhbət vilayətdən gedir. Əgər vilayət, insan vilayətdə olsa, İnsanın düzəlmə ehtimalı çox yuxarıdır. Amma insanın başı bağlı olmasa, bu ən böyük xətərdir. Niyə ən böyük xətərdir? Çünki insan ya Allahın vilayətindədir, ya şeytanın vilayətindədir. Əgər haqq olan imamın, adil imamın vilayətində deyilsə, zalim imamın və şeytanın vilayətində olacaqdır. Bu qaçınılmazdır. Ona görə də hətta onlar yaxşı iş görmüş olsalar, təqvalı olsalar, salih işlər görsələr belə, yenə də Allah Teala buyurur ki, onu mütləq şəkildə əzab eləyəcəm. Niyə?
Çünki o insanların nicat sahilinə çıxmaqlarına heç bir ümid yoxdur. Niyə? Çünki o cəmiyyəti aparan şəxs, şəxslər Allahın qanunlarından kənar yaşayırlar. Mümkün deyil Allahın qanunlarını tapdalaya və bir cəmiyyət gedib nicat sahilinə çata. Ona görə də Allah Taala buyurur ki, mən o şəxsləri əzab eləyərəm. Və bu birisi şəxsləri, yəni adil imamın vilayətini qəbul eləyənləri isə nicat sahilinə çıxardaram. Hətta onlar əməllərində pis olsalar belə. Əgər bir cəmiyyət namaz qılandı, oruc tutandı, həccə gedəndi və s. əməllər eləyir, amma Allahın vilayətini qəbul etmirlərsə, bu əməllərin heç biri qəbul deyil. Bu əməllər nicat verə bilməz. Çünki vilayətə bağlı deyil. Bunun barəsində hədislərimiz var. Allah istəyir ki, insanlar Allahın vilayətində olsunlar və şeytanın vilayətindən və tağutun vilayətindən kənarlaşsınlar. Hədəf budur. Əgər ilahi vilayətə itaət göstərsələr və o bayrağın altına girsələr, deməli, iman gətirib düzgün təqvaya riayət eliblər. Yəni, imanın yüksək həddinə çatıblar və təqvaya riayət eliyirlər və nəticədə də Allah təala buyurur ki, لَفَتَحْنَ عَلَيْهِمْ Onların üzərinə göyün və yerin neymətlərini və bərəkətlərini açarıq. Firavanlıq və insanların, belə desək ki, bütün dünyanın arzusunda olduğu həqiqi rifah, həm maddi, həm mənəvi rifaha çatarlar. Dünya və ahirət səadəti bu itaətdədir, bu imandadır və bu təqvadadır. İlahi vilayətə itaətdədir. Tarix boyu insanların zülmə məruz qalmaqlarının səbəbi isə vilayətdən boyun qaçırmaqlarının səbəbidir. Yəni, istəməyiblər və düzgün başa düşməyiblər ki, vilayətə tabi olmaq nə deməkdir. Ona görə də daim zülmə məruz qalıblar və bütün həyatları puç və məhv olubdur. İmam Baqir əleyhissalam və başqa imamlardan da nəql olunubdur ki, Buniyəl İslam alə xəms, İslam 5 şey üzərində qurulub. Əs-saləh və zəkat və savm və həc və vilayə. İslam namaz, zəkat, oruc, həc və vilayət üzərində qurulub. Vələm yunada bir şeyin kəmanu deyə bil vilayə. Və vilayətə çağırılan qədər heç bir şeyə çağırılmayıbdır. Yəni, əgər vilayət olmasa, nə sənin orucun, nə sənin namazın, nə həccin, nə zəkatın heç biri bir dərdə dəymir. Çünki Allah istədiyini eləmirsən, Allahın dediyi vilayətə tabi olmamsan. Bu vilayət şiə üçün məxsusən bütün zamanlara şamildir. Şiyənin bir dənə xüsusiyyəti var. Həmişə vilayətə tabi olubdur. Hətta hədislərin birində də var ki, İmam Baqir əleyhissalamın zamanında bir nəfər şiyələrdən biri dünyasını dəyişmə ərəfəsində öz oğlunu göndərdi ki, oğlum, get gör, imam dünyasını dəyişəndən sonraki imam hansı imamdır? Yəni, mən onun vilayətini dərhal qəbul eləyim. Niyə? Çünki istəmirəm vilayətsiz qalam. Vilayətsiz qalsam, və ölsəm, cahiliyyət ölümü ilə ölərəm. Ona görə, gərək ki, həmişə vilayətlə yaşayam. Vilayətin əmrinə tabi olub, onun çəkindirdiklərinə gərək çəkinəm. Əgər insanlar belə etsəydilər, həm maddi, həm mənəvi rifah insanların üzünə açılacaqdır. Ayənin buyurduğu kimi, iman gətirib təqvalı olsaydılar, yerin göyün bərəkətləri insanların üzərinə açılardı. İmam Zaman əleyhissalam gələndə hədislərimizdə var. Buyurur ki, tuzhirul ərd Kunuzaha hatta yarahan nas ala vecihiha yer öz xəzinələrini zahirə çıxardar, aşkar eləyər. Hətta insanlar onu yer üzündə görərlər də, yəni harada getsələr görərlər ki, yer üzərində tökülübdür bu neymətlər. Öz xəzinələrini çıxardır üzə. Hədislərdə var ki, Allah bərəkətli yağışı göndərər. Hətta insanlar elə bir vəziyyətə gəlib çatarlar ki, əllərində külçə qızınla gəzərlər ki, fəqiri tapalar və fəqirə sədəqə verələr. Bir fəqir tapmazlar ki, onlara sədəqə verələr, zəkat verələr. Yəni insanlar maddi cəhətdən hansı rifaha çatırlar? Məgər bütün dünyada olan fəsadların hamısı buna görə deyilmi ki, insanlar öz maddiyyatının çox olmağına görə bir-birinin haqqını qəsb edirlər. Dünyada bu qədər zülümlər baş verir. Bir neftə görə insanlara minlərlə və milyonlarla insanlara zülm olunur. Əgər insanlar vilayətə əgər doğru düzgün itaət eləsəydi, Allah Taala bunların hamısını açıb tökərdi insanların ayağının altına. Amma vilayətə tabi olmadılar. Bu bərəkətlərin hamısı çəkildi ayəyə əsasən. Allah Taala həm mənəvi, həm maddi bərəkəti insanlar üçün açardı. Bu şey mümkündür. İmam Zaman əleyhissalam gələndə
Çünki insanlar o həzrətə iman gətirəcəklər və təqvalı olacaqlar və yerin göyün bərəkətləri açılacaq həm mənəvi, həm maddi. Amma Allah Taala öz axırıncı vəlisini, məsum vəlisini insanların arasından çəkir. Çünki insanlar qədir-qiymət bilmir. Müəyyən bir zamana qədər onu qeybətdə saxlayır. Amma onun vilayəti yenə də keçərlidir. Vilayətdə olan qeyri-məsumu gətirir və istəyir insanları yoxlasın, görsün insanlar hazırdırlarmı ki, Allahın məsum vəlisi gəlsin yer üzərinə. Vəli fəqih gəlir və insanları doğru yola istəyir çəksin, müəyyən göstərişlər verir. Müəyyən məsələləri bütün müsəlmanlara, dünyanın hər yerindəki müsəlmanlara çatdırır. Çünki vilayət insanların mənfəətini düşünür. Nə şəxsi mənfəət? Əgər insanlar özlərini hazırlasalar və doğru düzgün itaət eləsələr və Allaha özlərini subut eləsələr ki, ilahi, biz sənin qeyri-məsum vəlinə itaət edirik, Allah Taala öz məsum vəlisini göndərəcək. Bu, onu göstərir ki, hələ insanlarda o hazırlıq yoxdur ki, Allah Taala məsum vəlisini göndərmir. Amma İslam inqilabı baş verdi və vəli-i fəqihin başçılığı altında bu proses davam eləyir. Ta inki gəlib Allahın vəlisinə çatsın bu əmanət. İslam inqilabı gərək gələ İmam Zaman əleyhissalamın əlinə çata. Onun üçün də bütün insanlar gərək bunu dərk eləyələr. Əgər istəsələr insanlar bu bərəkətlərə لَفَتَحْنَ عَلَيْهِمْ بَرَكَاتٍ مِنَ السَّمَاءِ وَالْأَرْضِ Açarıq onlara yerin göyün bərəkətlərini, mənəvi maddi bərəkətlərin hamısını insanların üzünə açarıq. Açardıq. Əgər insanlar itaət məqamında olsalar və o vilayəti başa düşüb onun tapşırıqlarını əməl eləsələr, məsum gələr və nəticə etibarilən yerin göyün həm maddi, həm mənəvi bərəkətləri bütün insanların üzünə açılar. Allah Taala o günü və o gözəl bərəkətli dövranı yaşamağı hamımıza nəsib eləsin. Və salamu aleykum və rəhmətullahi və barakatuhu.